Keçinişlərin baxın bu cür olmağının səbəbi hava şəraitindəndir, iqliminə aiddir ki, yəni hava biraz soyuyub, biraz isti olanda başlayır, ümumiyyətlə soyumağa doğru gedəndə başlayır bu cür simptomlar əmələ gəlməyə. Bu əsasən olur fosfor çatışmazlıqlarının əlamətidir. Yəni belə deyək ki, torpaqdan qida maddələrini almağı zəifləyir də soyuq havada. Bilirsiniz ki, qida maddələrinin mənimsənməsi zəifləyir. Ona görə o simptomlar yaranır və keçinişlərin sürətli getməməyini istəyirsinizsə, təbii ki, azot miqdarını aşağı çəkib kaliumlu gübrələrin miqdarını artıra bilərsiniz. Bunu təbii yolla da banan suyu ilə bananı suda saxlayıb gedə bilərsiniz və digər külü də suda qarışdırıb torpağına verə bilərsiniz. Sonra isə mineral gübrələr en qədər var. Buyurub suallarınız olarsa vurğulaya bilərsiniz.